Mən Ali ilə həmişə fəxr eləmişəm. Onun diriliyində də ondan fəxr edirdim. Bugünkü gündə də ondan fəxr edirəm ki, bu torpaq uğrunda, vətən uğrunda şəhid oldu. Bu sanki şəhidlik üçün elə bir yaranmışdı. Can atırdı, ancaq döyüşə can atırdı. Hər il onun ad günün biz ondan bir yerdə keçirdərdik. Ondan belə dayı onun 20 yaşın onsuz keçirdirik. Bugün qardaşım əlinin ad günüdür, şəhid qardaşım. Onsuz keçirdiyimiz ilk ad günüdür. Mən onunla fəxr edirəm. Bugün qardaşım mən üçün nümunədir. O mənim başımı dik elədi. İstərdim mən də onun kimi böyüyüm, yiğitliyi göstərim. Vətən sağ olsun.